Değerli Aztürk TV izleyicileri, en son haberlerden ile en birinci haberdar olmak istəyirsinizsə, kanalımızı izlemeyi, abone olmağı ve paylaşmağı unutmayın. Bu saatlerde bir neçə ermeni diversantının Ağdama daxil olması ile bağlı məlumat yayılıb. Konkret az haber verir ki, yayılan məlumatla bağlı açıqlama veren Müdafiə Nazirliyi Mətbuat Xidmətinin rəisi Balkovnik Leytinant Anar Eyvazov bildirib ki, erməni diversantlarının Ağdama daxil olması ile bağlı heç bir məlumat yoxdur. Qeyd edək ki, bu məlumat yayıldıqdan sonra Ağdam səmasında 2 ədəd qırıcı təyyarə də görünüb.